Salam, hörmətli kanal izləyicilərimiz. Büynəmməsi məscidə qəsəbəsində 6 nömrəli məktəbin yanında evimizi məhsat təqdim edirəm. Bax, belə bir 2 mərtəbəli evimizin fasad görünüşünü göstərdim. Soldakı evimiz artıq satılıb. Bax, bizim evimiz hələ də satışdadır. Bir də sağdakı evimiz satışdadır. Qiymət çox sərfəlidir. 3 otaqlı evin qiymətini evimiz satılır. Onu xatırladıbsa, evimiz 4 dövrəmə qoşa daşla inşa olunub və burdan həyətinin əsasını mən sizə görsəm, atasını görüdüb kimi. Həyətini 3 dənə, 4 dənə maşının arasında daxil olur. Həyəti betona təhziz olunub, su, qaz, işıq bunlar hamısı tam qaydasındadır. Onu da izah edə bilərəm sizə. Və burdan isə padvaya istiqamət göstərdim. Bax, belə padvaldır. Yeri qurudu. Yorunt höndür tərəfindədir, yəni yolun yüksək tərəfindədir, aşağı tərəfindədir. Onu da xatırladım sizə. Qiymət çox sərfəli, ərlənən dəyərləyimizin qiymətini mən sizə təqdim edəcəm. Evimizin kürsüsü 1 2 3 4 5 daş, 6 daş kürsülədir və burada kombi sistemi çəkilib, burada hazır vəziyyətdə. Qazna kimi çəkilib qoyulub burada. Və evin fasadı emosiyan üzənilib, dörd dövrəmə suva ilə təsirs olunub. Bax, belə bir həyat yanı sayısı var. Və indi isə evimizin sinəməsini tanıdıram. Evimizin içində, içində xırdəçləri qalır ki, onlar tamamlanıb tam təfirl veriləcək. Evimiz 4 otaqdan ibarətdir, 2 mərtəbəli 4 otaqdan. Solda ikinci mərtəbəyə qalxan pilləkandır. Buradan da məzəllərinə kimi laklı döşəsi hamısı tam hazır vəziyyətdə, burada veriləcək. Sağda isə evimizin qonaq otağıdır. Bax, belə bir qonaq otağıdır. Hardasa 25 kvadrat yaxın qonaq otağıdır. Ondu xatırladınsa bax belə bir gözəl qonaq otağıdır. Və burda rozetkalardır, qolu çaplı hamsi qoyulacaq, TV-si çəkiləcək. Dav çəkilib, rozetkalara qoyulacaq, pultdan kimi qoyulacaq və qapılar qoyulub tam tərfir veriləcək. Evimizin qiyməti isə xatırladım ki, 60 min manatda satışa çıxır, real, azan sözsüz ki, endirim olunacaq. Hər mərtəbədə sanuq və sanata qoşa mövcuddur. Bu reseyimizin mətbəxidir. Mətbəx mebeli burdan yığıldıqda belə, yəni bu dostuqdur, burda rahat nahar etmək olar və kombi sistemdə kimi çəkilib, burada da qapısı qoyulacaq. Onu xatırladım sizə və birinci mərtəbədə yerləşən sanuzeldir. Sanuzelə də mən sizi tanış edim. Bax, belə bir sanuzeldir. Burda da bütün sistemlər çəkilib. Mərkəzi konsolun trafnına kimi, moqası, unitaz yeri, duş yeri, su şoka yeri hamısı yerin qaydasındadır. Və pirekanın altında, onu xatırladım ki, silah burda kladovka soçur burdan qapısı qoyulacaq. Yəni plekan altında da istifadə edə biləcəksiniz. Onu xatırladım. Və indi isə ikinci mərtəbəsindən qalxırıq. İnşallah evi olmayan insanlar Allah təala belə gözəl evdə qismət etsin. Kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayınız. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiz. Xatırladım ki, evimiz e, yeni tikilən 6 nömrəli məktəbin yanında yerləşir. Bura isə ikinci mərtəbə yerləşən yataq otağına birdir. Burada da qapılar, printsul, razetkalar, küçətlə hamısı qoyulacaq. Pəncərələrin qarşısı görürsünüz ki, açıqdır. Bax, belə bir yolun hündür tərəfində də onu göstərdim. Duz yönə də panoraması var, hörmətli tamaşaçılarımız. Yuxarıda isə 3 də yataq otağı, balkon və sanuz mövcuddur. Və burada ikinci yataq otağını göstərdim burada. Bak belə bir yataq o gördüyünüz kimi işıq yanmasa belə, yəni evimizin içi işıqlıdır, yetərincə. Burada da radiatorlu kulisatorlər qoyulacaq. Xatırlayın, evimizin qiyməti 60.000 manatdır, satışa çıxdırılsə, real alıcına sözsüz ki, gözəl endirim olunacaq. Burası son otağınız, uşaqlar üçün nəzərə tutulmuş yataq otağıdır. Bax, belə bir yataq otağıdır ordan da aşağı pəncələrə buzdur şəkildə yuxarıdan pəncərəsaslı gördüyünüz kimi yəni işıqlanmaz havalanması yetərincə genişdir və poşa daşın inşalanıb onu xatırladım bizə. Sot yarım torpaq sahasının üzəldir inşalanıb və ikinci mərtəbədə yerləşən salonu da tanış edim. Burada da kafe mətbəx daxil olur. Bütün sistem çəkilib hazır vəziyyətdə. İndi isə alqonlama istifadə edim. Bir də xatırladım ki, bizim sənədlər birbaşa notara qədər alıb-satıb çıxarışdır. Qubçada hörmətli qanun dələzlərimiz bax belə bir həyət yanı sahəsi mövcuddur. Burda rahatcının həyətinə 3-4 dənə maşın daxil olur. Ətraflı məlumat üçün zənh bura bilərsiniz. Kanalımıza abunə olmağı bir də bəyənməyin. Yeni satışa çıxan evlərlə 1-ci növbədə siz tanış ola biləcəksiniz. İnşallah ev olmayan insanlar Allah təala belə gözlərlə qismət etsin.